Sponsor Herba Flora şirketi.18 yaşa qədər yəni çox böyük problemlər yaratdım özümə və yaxınlarıma belə deyək. Çünki hər gün ölümlə oynayırdıq. İndi biraz başa düşmək başqadır. O vaxt biz yəni doğrunda ölümlə oynayırdıq. Yəni 160-170 protifora gedirdik. Yəni nə ki mənə, yəni şəhərin yarısı belə deyək. Mən indiyə qədər indi böyümüşəm, deyirəm ki, biz necə gəlib sağ çıxmışıq bugünə qədər. Mən və mənim dostlarım, hamıca deyirəm ki, şükür Allaha. Çünki yəni indi məsəl üçün elə maşın sürmək, yəni mən ona biraz anormal kimi baxıram. Yəni ayağımız pedalda əsərsə belə deyək, qazın üstündə, amma ayağımızı qazdan çəkmirik. Hər kəs salamlayıram. Videoya keçməmişdən öncə sizə dəyərli bir məsləhətim var. Əgər sizin böyrəyinizdə problem varsa, əgər sizin yaddaş zəifliyiniz varsa, dəri xəstəlikləriniz varsa, baş ağrılarınız varsa, mədənizdə problem varsa, iştahınız yoxdursa, sizin üçün Herba Flora şirkətinin istehsal etdiyi Nat Udi hindi kapsulunu məsləhət görərdim. Nat Udi hindi kapsulu bir dərman deyil. Siz bunu şəhər və rayonlarımızın bütün apteklərindən əldə edə bilərsiniz. Nat Udi hindi kapsulu 1001 dərdin dərmanıdır. Avtoşluğu, avtoş da ki, elə bir avtohuligan sözünün elə bir qısa formasıdır. Yəni, çox adam bilmir, avtoş nə deyir, avtohuligan nə deyir. Mən 2003-cü ildən burada başladım avtoşluğuma belə deyək, sürürdüm. Yəni, çox güclü burada maşınlar sürürdük. Özü də bir son period çox güclü period idi, hamı sürürdü, şəhər dağılırdı, aləm dəyirdi bir-birinə. Çırdıq şəhəri 10 maşın, 15 maşın qırdı, qırıldı, qaldırdı, söhbətlər var idi. Və 2008-ə qədər belə davam elədi. Və çox problemlər yaşırdı. Mən və mənim belə deyək valideynlərim də, yəni o bölmə, bu polis, o bölmə, belə pasan problemi ora apardılar, bu ştraf nə oy. Yəni başım çox ağrıyırdı. Əsas da mənim atamın belə deyək. 18 yaşım oldu, mənim iki nə yolum vardı. Ya o tərəfə, ya da ki, gedib oxumağa məsəl üçün. Hə, sən 18 yaşına kimi artıq sürür. Neçə yaşından maşın sürürsən? Mən maşın sürürəm, bir ümumiyyətcə 6 yaşımdan sərbəst maşın sürmüşəm ucu. Yəni şəhərdə yoxmuş, zəhmətdən məhəllədə belə deyək. Bacardım 6 yaşında maşın sürməyi. Amma avtoşluğa başlamışım 12 yaşımdan. İlkin birinci videom çıxıb 13 yaşımda məsəl üçün. İndiyən qədər YouTube-da var da yəni. Yəni 13 yaşında sən valideynləri bilmirdin. Maşını uğruyurdun, evdən götürürdün, ev sürürdün elə yoxsa? Sözün açıq uğramırdım. Yəni çox böyük həvəsim olduğuma görə, özüm yaxşı idmançı olduğuma görə, yaxşı məktəbi oxuduğuma görə arzum vardı ki, bir maşınım olsun. Məsəl üçün Əhmətdə böyük də, kənd Əhmətdə. Burada maşın sürərdim. Əlbəttə ki, yəni, o maşını əldə edəndən sonra atam sağ olsun, mənə maşını aldı. 13 yaşında. Mən də ona söz verdim ki, yavaş sürəcəm, elə verəcəm, belə. Nə maşını idi aldığın? Ən birinci maşınım, elə deyək, 07 idi. 070 nömrə ilə. Və ondan sonra başlandı hər şey. Yəni, avtoşluq ondan sonra başlandı. Əlbəttə ki, mən yəni, bayra da çıxırdım, trasada sürdüm maşını, avtoşluq eləyirdim. Ən birinci maşını aşırmışam 12 yaşında. Və belə sürürdük də. Getdin Ukrayna. 18 yaşıma qədər, yəni avtoşluq elədim, orada qabağıma heç kim ala bilmirdi, nə ata, nə anası. 18 yaşa qədər yəni çox böyük problemlər yaratdım özümə və yaxınlarıma belə deyək. Çünki hər gün ölümlə oynayırdıq. İndi biraz maşın sürmək başqadır. O vaxt biz yəni doğrunda ölümlə oynayırdıq. Yəni 160-170 protifora gedirdik, qanunları pozurduq, çox güclü maşın sürürdük. Yəni nə ki mənə, yəni şəhərin yarısı belə deyək. Sən ən çox belə sürdüyün dostların kimi idi? Dostlarımdan yəni Hamlet oldu belə. Hamlet? Hə, yəni ondan əli bir gündə, bir kündə bir çıxıb şəhərdə alıb tökürdü yəni pastayını. Zeynal olub, Kənan olub, Elvin olub, çox uşaqlardı. Yəni o vaxt sürən çox idi. Yəni hamısı dost qardaş olub. Orxan, yəni saysam gələ sayım çoxdur. Yəni qrupirovkamız böyük idi. Bu Ukraynaya gedənə kimi ən belə qorxulu qəza törətmisənmi və yaxud adam vurmusanmı? Olub, yəni qəzam olub, qəzalarım olub. Şükür Allah, amma özümə və insanlara yetirməmişəm nəsə xəsarət, şükür Allah, olmayıb.
Belə ama ölümlə üzbəyüz olmuşsan? Ölümlə üzbəyüz olmuşuq, əlbəttə. Demək olaraq, hər gün olub belə bir şey. Prosta, yəni, necə deyirlər, yığışdırmışıq maşını, Allah saxlayıb əsas. Mən indiyə qədər indi böyümüşəm, deyirəm ki, biz necə gəlib sağ çıxmışıq bugünə qədər, mən və mənim dostlarım. Hancı deyirəm ki, şükür Allaha. Çünki, yəni, indi misal üçün elə maşını sürmək, yəni, mən ona biraz anormal kimi baxıram. Yəni, ayağımız pedalda əsəlsə, belə deyək, qazın üstündə, amma ayağımızı qazdan çəkmirik. 170-180 düşürdü, Protif, Rəşid Beybutov ilə qora qalxırdıq. Yəni o biraz riskli şeylərdir. Qırmızıdan keçirsən, sağa sola baxmırsan. Çünki sürürsən kimlənsə, ondan qırılmaq istəmirsən. Yəni belə deyək, navra hərəkətlərimiz çox olub. O navra hərəkətlərdə, yəni şükür Allah, ancaq Allah bizə kömək edib. Amma indi artıq 30 yaşın var, sən o cür hərəkətlərə pis baxırsan. Pis baxmıram, necə deyək pis baxıram. Yəni bu düzgün şey deyil. Yəni çünki siz öz həyatınızı, yəni belə deyək, risk altına atırsınızsa, bəs başqasını fikirləşmək lazımdır axı. Məsəl üçün, mən o vaxt özüm ölümdən qorxmurdum. İndiyə qədər də şükür Allah ölümdən qorxmurum. Ölüm bir, ölüm bir haqdır. Amma ki, yəni öz ölümdən qorxmursan, bəs zamanda ölümdən qorxmalısan axı sən. Yəni sən 170-180-lə, yəni dəfələrlə də bu sübut olmuş şeydir, görür YouTube-da, videolarda. Gəlib zamanın maşını olsan, ailənin bədbaxt edirsən. İndi öz canın getdi, bəs zamanın canına sən necə cavab verdin o dünyada? Yəni ona görə, yəni pis baxıram ki, öz həyatın altına risk atırsan, o problem deyil. Amma ki, camadın həyatını risk altına atmaq olmaz. Yəni o mənada. Amma belə yəni avtoşluqdur, bu sürüşdür, bu yəni hamı ləzzət eləyir, mən həmçinin ləzzət eləyir. Yəni mənim indi səsədim, yəni məsəl üçün istəyərim ki, çıxım sürəm. Amma yəni yaş o yaşdır, nə trafik o trafikdir, nə qanun o qanunudur bu dəqiqə. Yəni bu bizə heç düz gəlmir. Nə qədər özü arxan olsan da maşın sürməkdə, sən deyə bilmərsən ki, qabağda sən 170-lə bu aradan keçəndə sənin qabağına bu sol atacaq, sağa atacaq. Ani bir momentdə atdı sola, vurdun onu, ailəsini dağıtdın, bədbaxt elədin, özü də camadda. Onda nə olacaq? Onda deyəsən, sən ölürsən, onlar da ölüb çıxıb gedir və siz öldünüz, sənin səhifəyə görə nə qədər insanlar sonra əziyyət çəkir. Yəni ona görə bu düzgün deyil. Yəni o vaxt biraz biz maşın sürəndə, nə sözümü gətirmək istəyirəm, indi sən o vaxt trafik az idi. Biz çıxırdı saat 12-də, 1-də məsəl üçün maşın sürməyə. Yəni çox az maşın var idi şəhərdə. Mən bu 2003-dən 2008-ə qədər deyirəm məsəl üçün, mən burada sürdüyüm vaxtdır. Maşın çox az idi, trafik boş idi, polislər elə çox deyildi, kameralar yox idi, yəni hər şey başqa cür idi. İndi yəni tam başqa cürdür. İndi sən birincisi yəni belə pismasın, yəni bu faktdır. Sən sürə bilmərsən. Sürdün yəni bir gün, iki gün sənin poligonu qəbə evinə aparacaqlar. Bir gün, iki gün nədir, 2-3 saat. Hə, uzağı. Yəni bu məsəl üçün belə deyək. Öz şəxsi ego problemim var, bu budur. 100% yəni maşın sürmək mümkün deyil. Yəni mən də Ukraynadan gələndən sonra yəni o söhbət nəvəsində idim, sürürdüm də. Sürürdüm də amma yəni görəm bir gün, iki gün adım çıxıb, ucu tanıyırlar kimdir, nəçidir. Uzaqbaşı iki gündən sonra aparırlar, cəzamı verib buraxırdılar. Yəni sutka yatmalısan, cərimə ödəməlisən, prava leşenə gedir. Bu problemlərin biri. Problem ikinci problem odur ki, hal-hazırda yəni o vaxt trafik boş idi. Trafik boş olanda sən yenə özü arxanısan, sərbəst maşın sürürsən. Var sənin qabaqdakı maşını, 3 dənə maşını görsən və onun hesabını aparsan beynində ki, söhbə uzaqbaşı bir saat öncə, bir sol öncə, mən gəl bunun arasından keçsəm. Amma indi bu trafik elə deyil axı, indi saat axşam 2-də, 3-də çıxırsan şəhərə, şəhər dağır tökülür. Yəni maşın çoxdur, insan çoxdur. O vaxt insanlar özünü peşxotda qoruyurdular. Yəni mən bu dəqiqə danışdığım söhbətlər hamısı yəni mən fikirləşdiyim söhbətlərdir. Mən demirəm, bəlkə nəsə səhv danışıram, nəsə düz danışıram. Mən bildiyimə görə, gördüyümə görə söhbətimi eləyirəm. O vaxt məsəl üçün insanlar qoruyurdu özünü maşından. Qoruyurdular. Peşxot yox idi Azərbaycanda. Var idi, heç kim ona riayət eləmirdi. Yağmur düşüyor, kimsə kimsə keçərindir, nəsə eləyər. Camaat ehtiyatını saxlayırdı maşından. Hamı qorxurdu avtoşdan. Avtoşlarda bir anlıq camaat pis baxır. Normal adam sürməyən insan deyəndə bu avtoşdur. Məsələn, bu ziyan törədir, məni öldürə bilər. Problem gəlməyi deyə bilər. Vururduq, qaçırdıq, eləyirdik, belə şeylər var idi. Qaçırdıq, qorxumuzdan yox. Sürüş gedir, mən sənə maşın sürürəm, mən sənə qırıla bilmərəm. Mən sənə udmalıyam, düzdür, belə bir... Birimizin daha söhbətlər vardı, qırdı, qırıldı. Nə qədər oldu ki, camada maşını vurmuşuq, amma çıxıb getmişik. Çünki sürüş gedir. Mən orada yana bilmərəm. Mən də yansam, qabaqdakı çıxdı getdim, mən uduzdum. Eləsi oldu ki, tapmışıq, üzr istəmişik, pulunu ödəmişik. Eləsi oldu ki, güzgüsünü qırmışıq, maşını cızmışıq aradan keçəndə. Amma onu tapmamışıq, görməmişik. İndiyə qədər sən xəcalətini çəkirəm. Kiməsə ziyan törədmişəm. Belə bir şeylər olub. Mən yox, ümumiyyətcə hamı eləyib. Avtoşlar yəni hamı eləyib. Yarışanda ortaya nə qoyub yarışırız? Pul qoyurduz, maşını qoyurduz, nə bilir, nə qoyurduz? Pul qoyanda olub, pulu qoymuşuq, maşınlar da qoymuşuq, interes olub. İndi mən düzdür maşından sürmüşəm, puldan sürmüşəm nə qədər olub belə. Əsas amma interesi olub. Mənim isə çox vaxt interesi sürmüşəm. Yəni yolda gedir, yəni əsas orada elə olub. Danışıqdan çox tutuşmaq söhbəti var idi.
Görürüm sən geyirsən, gəlirəm sənə bir yəni güzgü vuram, çünsən mənim dağıma, mən səndə o sürüş geyirdi, getdi de, nardır? Nardan başlayırdınız sürüldüzü hara kimi, yarış olanda? Yəni çox vaxt, yarış onun dedi ki, yəni sürüş olanda çox vaxt şəhərdə olurdu. Məsəl üçün o vaxt Partafina kimi bir yer var idi. Oradan yəni camat yığışırdı, 10 maşından 5 maşına, elə ora gəldin, bir iki nəyə rutson çəkirdin, qaz verirdin, sənə dağılır 3-4 maşın düşürdü. Getdi bir də, biliyorsun sürüş geyirdi 10 dəqiqə, biliyorsan 20 dəqiqə, 40 dəqiqə, saat yarım, əkin 1 saat sürüşlər olurdu. İndi elə şey yəni mümkün deyil. Bu mən özümdə bilirəm. Əlbəttə indi elə sürmək də yəni mədəniyyətsizlik deyərdim. Bəli. Çünki hər an hər saniyə qarşına adam çıxma ehtimalı 100%-dir. Hətta uşaq çıxma ehtimalı 100%-dir. Yəni vurub kimsə uşağını öldürə bilərsən. Ona görə gənclərə mən deyərdim ki, lazım deyil. Bu dəqiqə bu cür pis baxılır. Yəni maşın mən belə deyim. Nə deyim sənəcə? Yəni insanlar indi deyir ki, bu özü avtoşluq eləyib, indi deyir ki, avtoşluq pis şeydir. Yox, mən elə söz demək istəmirəm çünki elə də indi düşünmürəm. Amma ki, yəni bu yenə izah eləmək istəyirəm. Məsəl üçün mənim bir uşağım var. Allah bütün balları sağsın inşallah. Mənim özüm cavan olanda mən onu düşünmürdüm. Mən kiminsə uşaq anası geri kaleska ilə orada balaca uşaqdır. Onun böyründən o bu da quluş dilindən, powerfulundan, eosundan 160-dan 170-dən keçirdim. O uşaq orada 100% diksinir. O uşaq qorxur. O bu düzgün hərəkət deyil. Mən bunu açamışam çünki öz uşağım olandan sonra. Yəni insanı belə deyək ki, indi cavandılar, çoxsu bilmirlər. Yəni bizim burada danışma məqsədi odur ki, yəni hər bir şeyi bir xırdalayım, başa düşsünlər ki, nəyi nə gözləyir. Yəni bu düzgün deyil. Yəni sən kiminsə sən yaxşı maşın sürə bilərsən. Məsələn, mən yaxşı maşın sürmüşəm, yəni, yaxşı da maşın sürürəm. Yəni heç kimi vurmamışam, heç kimə həsrət yetirməmişəm, başa düşdün nədirsə. Yəni amma ki 100% dəfələrlə olub ki, mən çox insan qorxuzmuşam. O qədər şükürləmişəm ki, Allahıma, yəni bir növmə sağ gəlib çatmışam. Səsən sürüş olub, sürmüşəm, damıza gəlib bir nəfər, 170-dən gedmişəm, pavarot olub, ya sola, ya sağa. Məsəl üçün, heç sürə, yəni orada o sürətlə, o hərəkət eləmək olmazdı. İndi bir anlıq mən də, yəni adrenalin boğub məni, atmışam sola, mənim damıza gəlib. Sonra atmışam riski sağa, o qırılıb sıxıb gedib. O qırılıb gedəndən sonra da, mənim maşınım elə axıb ki, elə yığışdırmamışam ki, maşını düşüb tozluğa. Stolbanın kökündən beton çıxarmışam yerimdən. Amma stolban ilə beton yəni mənim arxa qapımdan tutdu. Orada mənim əlim zam kəsilmişdi, dostlarım şöhrət damızı qırılmışdı, damızı əzilmişdi. Yəni orada yəni 30-40 saniyə stolban bu tərəfdən tutsaydı, yəni mənim orada həyatım məhv olacaqdı. Məsələn, olub dostuna sürmüşəm, yəni onu dartmışam, bildiyin dostum olub. Yəni o yəni orada elə moment yarandı ki, mən ya onu buraxmalıyım loba, ya öz maşını gəlib çırpmalıyım divara. Mən orada elə yerə qərar gəlmiş ki, öz maşını divara çırpım. Amma onun həyatını risk altına atmamışam. Yəni orada bir momentlər damısı, an. Yəni bu yaxşı sürən söhbəti var, yəni sən gələ düşünə bilərsən. Adam var, yəni deyirəm, adrenalin qalxır, adrenalin qalxır. Sən başlasan, yəni heç nə fikirləşmirsən. Bu necə idmançılara vuruşurlar, məsəl üçün, MMA vuruşurlar. Orada sən başlasan qışqırmağa, həvəslənsən, cumsan üstünə, sən orada yaxşı rezultat göstərə bilməyəcəksən. Yəni sən gələ hər bir çətin vəziyyətdə özünü sakit aparasan. Yəni sənin beynin işləməlidir, hesablamalısan hər bir şeyi. Yəni nə sürətlə, hara dönməliyəm, qabağındakı aradan necə getməliyəm. Məsəl üçün, mən sürəndə, yəni, çədə bizə vaxt maşın sürəndə 500 metr, 600 metr, 1 kilometr qabağcan mən görürdüm, hesablayırdım ki, bu hara dönə bilər, ani momentdir. Sən yarım saniyə ərzində hər şey düşünməlisən və qərar verməlisən. O da hər insanda bəst olmur. Yəni, hamının bir vergisi var, belə deyək. Biz vergi deyək. İnsan var ki, yaxşı dalaşır, insan var ki, yaxşı maşın sürür, insan var ki, yaxşı dərs oxuyur, yaxşı hesablayır, nəyəsə rəziyyətdə, məsəl üçün. Mən də bunu özümü tapmışam, kimsə yaxşı maşın sürəmişəm. Çünki, yəni, o momentdə özümü itirməmişəm. Yəni ölümlə rastlaşan momentdə mən başlamışam keçməyə ki, ani bir saniyə momentində ki, mən ya sağa eləməm, ya sola eləməliyəm. Orada düz qərar vermişəm, atmışam sola və bəxtə-bəxt belə deyək keçmişəm. Döyüşəni demişəm ki, şükür Allah. Yəni olmazdı belə, onlar da belə başqa qərar verərdi, mən orada ucu yəni sağ çıxmazdım maşından. Belə bir şeylər çox olub həyatımızda. Çox risklidir, çox risklidir. Yəni, eyni şeydir, bu elə bir necə bayağı düzün, narkoman, narkotik söhbəti. Yəni sən bilmirsən nə vaxt peridozdan gedirsən. Bu da orada da bilmirsən nə vaxt öləcəksən də. Yəni bir dəfə də moment olub, yəni bunu da belə bir söylədim. İnsan ata idi, gəldi oğlu ilə. Mən özüm cavan idi, 16 yaşım var idi. Maşından tanıdı məni, nömrəsini tanıdı. Gəldi mənə dedi ki, iki kişi sən iki oğlansan. Biz mən mənim uşağım qorxub. Bək qorxub. Keçmişsən deyib böyründən, dünən biz keçirdik, bək keçmişsən bizim böyrümüzdən. Mən kiməsə sürmüşəm. Başuşdun, yəni sən uşağın qorxusunsan. Yəni o mənim yəni indiyə qədər onun xəcalətini çəkirəm. Məsəl üçün, yəni, bu məsələlərdən biridir. Cavan uşaqlar bilməlidir ki, yəni bu yəni maşın sistemi bəy sistemidir. Bax dağıdılar, tökürlər. Bu yəni qıraq bir yerdə olmalıdır. Biz yenə deyirəm, o vaxt biz
Mənim nöş bizdə az hadisə olur. Çünki o vaxt trafik az olur. Həm də ki, biz sıxıb axşam sürürük. 2-dən sonra, 3-dən sonra. Şəhər boşdur. İnsanlar yoxdur. Maşınlar yoxdur. Kameralar yoxdur. O tam başqa bir söhbət olur. İndi yenə elə deyil. İndi cəmat axşam saat 12-də bir də yoldaşı ilə, uşağı ilə çıxır, məsəl üçün gəzir. Hava alırlar, baş üstü necə, belə deyək. Sən gəlsən, onun böyründən 200 ilə keçirsən, orada ailəvicə diksinir cəmat. Qorxu yaradırsan, stres verirsən cəmada. Yəni, bu lazım deyil də, yəni, sürmək maşını sürsünüz, bu da gəlmək, gedin rayonda sürün, təkbətək sürün, kim getdi, gəldi məsəl üçün. Amma boş yerdə, yəni insanlar olmuyor. Əsas odur ki, insan olmasın. İnsan olmasın. Yəni, cəmadın, belə deyək, şəxsi həyatına girməyəsən, nə qardaşın, qorxuzmayasan. Yaxşı sürən nə deməkdir başı? Yaxşı sürən odur ki, yəni, mənim fikrimcə, yəni, var, çoxsun naura sürür. Biz o vaxtdan deyirik naura, yəni, bəxtə-bəxt, belə deyək. Yəni, oturur, baxır, bir-iki nəvi videoya baxırlar, qızışırlar, avtoş nədir, çox, mən istəyirəm avtoş olmaq. Çünki indi zaman uşaqlar bizə bu ləzz deyir də, çoxsuna. İndi nə qədər zaman, məsəl üçün, mən yazırıq ki, qardaşın 16 al, 17 al, məsələn, avtoşlu görə. Mən bayan yaxşı ki, ləmanın düşüb, Allah sənə canı sağırsın, izah edirəm ki, yəni, mən bundan bu da geç elə bilmirəm, istəyirəm. Sözünü açıq istəyirəm, nə gizlədim səndən ki, abi, əlbəttə istəyirəm. Amma ki, yəni, bu da gözümü yaraşdırmamı, yəni, düzü gəlmir. Mən yəni istəyərdim də gəyim qırağıdı nəsə eləyim, inşallah namik olaraq eləyəcəkdir. Amma yəni şəhər içə zaman içində eləmək bunu olmaz. Yəni ən azı bir, var bilməyəsən eləyəsən, bax belə deyim, bilmədən. Var bucu bilə bilirsən. Var bilmirsən ki, mən qorxuza bilərəm, öldürə bilərəm, kimisə travma verə bilərəm. Məlumatın yoxdur. Yoxdur. Amma mənim məlumatım var axı. Mən bilirəm ki, bunu eləmək olmaz. Yəni olmaz da bunu eləmək. Özümü arxayınam sürməyə də. Bəs sualın nə idi? Sən dünki bəs yaxşı sürmək nə deməkdir? İnsan odur ki, naura sürür. Yəni o bilmir. Oturur həvəsə gəlir, qazı basır, həvəsdir. Adrenalin içində qalxanda insan dayanmaq istəmir. Elə bir həzdir. Şuşdun qalxdı, sözünsə ki, dayanmasan. Elə momentlər var ki, sən o qazdan çəkməlisən. Elə momentlər var ki, sən qabaqda hesablamalısan, bilməlisən, yol tanımalısan. Ən azı optimum olmalıdır. Yəni mən özüm yaxşı sürənə qədər 100 dəfə maşın aşırmışıq, 100 dəfə maşın vurmuşuq. Yəni o birdən bir olmayıb. Yəni deyirəm, şükür Allah, Allah saxlayıb. Olmaz. Olmaz da indi. Doğrudan olmaz. Ukraynaya getdim, orada nə edin? Ukraynaya getdim, orada cavan, 18 yaşında getdim, göyün, getdim buradan, amma yenə də... Nəyə görə getmişdin orada? Oxumağa getmişdim. O da nəyə görə? Çünki burada mənim atam oca gördü ki, yəni mən özüm ölmə doğru girəm. Hər gün maşın sürmək, hər gün avrasılıq, belə deyək. O bölmə, bu problem. Özümə də bir kifə həsərət getirmişəm, mən avar eləmişik, şüşə qırılıb, üz başımız zırılıb, başı üçün, yəni belə də problemləri əl əzilib. Özümə getirmişəm həsərəti, şükür Allah, başqasını getirməmişik. Amma ki, yəni, ki mən ora gəlib oxuyacağım, alacağım maşınsız və sürməyəcəm. Mən elə etsin, getdim orada maşını tapdıq, aldıq, orada sürdük. Və orada dəqiq mən bildim ki, orada başladım öyrənməyə ki, yəni bu yaxşı hərəkət deyil. Amma orada məsəl üçün heç nə xəbərləri yox idi bu Ukrayna millətinin ki, avtoş nədir, avtoxuliqanlıq nədir, orada elə şey qəti yoxdur. Amma mədəni maşın sürür. Orada təkcə mən idim, yəni birinci 2008-ci ilə getdim, aldım, eyni sürüşü, eyni vəziyyəti orada yaratdım özüm üçün. Başladım qaldırmağa, başladım şəhər üçün sürməyə, buradan da pis. Amma ki, orada mənim üzümə çox insanlar narazılıq bildi, başda bildirməyə. Çox insanlar. Orada mənə görə qanun dəyişdilər, avtoxuliqan qanunu yaratdılar. Bəli, bunun videosu da var ki, belə şey eləmək olmaz. Amma orada mən çox insanlar üzümə deyirdi ki, yəni, çünki bu nə deyilsən, ləzzət eləmir, gəlmirsən başqa ölkədən, bizim şəhəri dağıdırsan, bizi qorxuzursan, bizi narahat eləyirsən. Cavan olmuş o da. Sonra Ukraynadan geldim. Aile hayatı qurdum. Biraz yani problemler yaşadım finansı bari de. Başladım işlemeye. Aile, uşaq, iş, güc. Burada ucu mənim yani böyle deyək, vəziyyət dəyişdi. Nəyə görə? Çünki başladım böyüməyə.
gördü ki sen özünü başkayı başka bir sen insan hayatına yani sahipsen belə deyək. Sahibdirsən yani cavabdaysan. Məsuliyyət daşımalısan. Və həm də ki mən gələndən sonra gördüm ki qanunlar dəyişilib burada. Yani her yerde kan bəli çox güclü sərtləşdi. Kameralar, cərmələr, polislər, trafik böyüyüb, insanlar artıb. Və onun üçün də mən fikirləşdim ki necə eləyim ki mən maşını sürüm amma qanunu pozmayım. Həm də ki mən özüm üçün çox şey dərk etmişəm bu vaxta qədər. Heç nə, yəni burada avtoidman növü yox idi Azərbaycanda belə bir simasında drift ərazi yox idi. Mən də başladım işləməyə. Bir BMW aldım, getdim Gülsana, yarışa çıxdım elədim. Bizdə gördülər, hamı həvəsə gəldi. Sonra da dost qardaşlarım başladı artmağa. Sağ olsunlar, yarışlar keçirirdilər. BMW klubu Azərbaycan idi. Azərbaycan Avtomobil Federasiyası idi. Və belə-belə uşaqlar, indi drift imperiya klubu var. Yəni belə deyək. Yəni temanı da yaratdıq da. Yəni bu drifti keçirmək üçün xüsusi yer varmı elə bir yer? Mən başlayanda siz adı yeri yox idi deyə. Öz həvəsimi eləyirdim qırağda, amma şəhər içində yox, qırağda. Rayonlarda, Gürcüstanda. Orada qırağda başladım sürməyə və bala-bala bəli yer düzəltdilər. Amma indi də yəni ona söhbətini eləyirsə idman söhbətini. İdmana gəlib çıxdım. Yəni mən bunu 2016-dan başladım, 2021-ci ildir. 5 il keçib. 5 il ərzində 5 dəfə yarış olub, Şuşalı hamısını udmuşam. Hamısı birinci yer tutdum, amma heç bir faydasını görmədim. Mən buna vaxt etkisi kimi baxıram buraya gəl. Bu avtoidman növü çox bağlı avtoidman, yəni çox bağlı idmandır. Çox pul gedir. Mənim maşının heç nədir. Dünya səviyyəsinə baxanda yəni heç nədir. Yəni motor cəhətdən, rasxod cəhətdən. Hadir bu maşın, mən buraya gəl, bir saat mənim maşını sürməyə, məndən 500-600 manat pul gedir. Bir saat. Nəyə gedir o 500-600? Təkərə, benzinə, yağa, yer pula. Bir dəfə birinci yer tutdum, iki dəfə birinci yer tutdum, üç dəfə, dörd dəfə, beş dəfə dedim, indi neçə dəstək olar. Yəni, yenə deyirəm, bu bağlı idmanıdır. Bundan ancaq mən dünya səviyyəsində yarışa çıxmaq üçün mənə bək dəstək olmalıdır. Maşının toz üstündə. Mən indi özümə baxım, ailəmə baxım, uşağa baxım, yoxsa gəyim 2 gündən bir 600-700 man pul xərcləyim maşını sürüm. Yəni, alınmır da, yəni, hal-hazırda alınmır. Alınsa sürərdim. Yəni, mən bunu başqa fikrinə eləmişdim, bu avtoidman növünü yaratdım. Yəni, başdan sürməyə özüm də. İki çempion olaram, dəstək olar, buna pul qazanaram. Bir-bir deyil, Schumacher kimi. Schumacher necə mi tanıyır? Yəni, mən də belə bir dərs yolları sürərəm özüm üçün, pul qazanaram, həm öz həzmə alaram. Bir yəni, məsələ var, deyir, əgər sən işə gəlirsənsə və orada yorulmuşsansan, mən sən xoşbəxt insansan. Mən də özüm yəni, burada görmüşdüm ki, maşını sürürüm, həzz alır, mən də pulumu qazanırım. Onun üzərində çox yəni, işlədim, çox işlə alındırdıq, səhifəm də var, izləyicilərim də sağ olsun. Fantlarıma, qardaşlarıma, dostlarıma, kimdə seni hamımızı öpürəm, bağrım basıram. Onlar olmasaydı, mən bu yerə gəlib çatmazdım. Onlar mənim çox böyük dəstək edirdi, yəni 100%. Allahımızın canı sağ olsun, öpürəm sizi. Elvinlə Məhlu sürü, Gürcistan çempionu. Öyrədirsən? Nə öyrədirəm bəyəm? Öyrədirsən. Kimlə öyrədirsən? Xanımlara yoxsa? Ümumiyyətlə, fərqi yoxdur. Yəni, xanım da olub öyrədmişəm, normal maşın sürməyə öyrədmişəm, ekstremal maşını öyrədmişəm. Yəni, çoxsa oğlan əlbəttə ki. Yəni bu da ki, mənim qazancım misiniz onun asılıdır. Yəni, kimi sənə sürü gedərəm. Yəni, belə deyək də, yəni, bu ailəm mənə avara qoydu biraz başa düşdü. Belə deyək. Yəni, mən başqa şeyində, mən biraz savadlı uşağım. Yəni, öz
sizə demədən nail olan insanam. Yəni əgər məqsədi qoydumsa mən həmişə onun axıra kimi gedərəm. Yəni şükür Allah hə çox, yəni belə pis olmasın. Amma yəni görürəm ki, bu da mən vaxt itirəm. Mən özümü düşünürəm, mən uşağımı fikirləşirəm, gələcəyimi düşünürəm. Yəni mən bu dəqiqə oturayım kimsə zəngin gözləyir ki, sən gəl maşın sürəcəksən, sən ayda 5 saat pul verəcəksən, mənə bu yəni qanun eləmir. Çünki o 5 saatda 10 saat maşına xərcləyirəm təzən 1 saat. Sürücülük vəsiqəndə hansı kateqoriyalar var? BDS-dir. Bir məsəl üçün maşın sürmək istəyəni öyrətmək üçün nə qədər vaxtın gedir sənə? Normal maşın sürmək üçün şəhərdə bir həftə normal maşın sürürüm mən üçün. Yəni əməli başdır. Yəni daha çox qadın olub ki, bir həftə ərzində sıfırdan bir həftəyə ucu əməli başdı özü maşın sürür şəhərdə. Ümumiyyətlə, mən sizin kimi insanlara ona görə danışdırıram ki, siz artıq bunun pis tərəflərini görmüşsünüz və artıq bu yaşda o pis tərəflərdən dərs çıxartmışsınız. Və istəyərdiniz ki, o pis tərəfləri, elədiyiniz pis əməlləri indiki gənclər eləməsin. Bəli. Pisliklərini görmüşsünüz də qardaş. Ona görə mən sizdən müsahibə alıram. Demək qardaşım, qısa məlumat verə bilərsən. Hidravlik qutusu nə olur? Mexanik sürət qutusudur. Bu takometrdir. Benzin da çıxır, su da çıxır, yağ da çıxır. Tokun tənzimləməsi, benzin davriyası. Maşında ümumiyyətcə yəni hər şey kəsilib, çıxılıb artıq nə varsa. Başqa da maşında heç nə yoxdur. Bu gördüyüm bunlardır. Hə, deməli bu maşını sən almısan, belə yığdırmısan elə? Bəli, bəli. Adi bir sadə maşın idi. Tam yarış maşını eləmişik. Bəs arxa? Arxa Arxanı da çıxartmısan. Hər şey eləmişik. Mən ki arxanı, ümumiyyətcə qapıların içində qədər kəsilib, hamısı çıxıb. Bagaja qədər, görsələrəm sizə bir kilometr var. Maşın yəni maksimum dərəcədə yüngül olmalıdır. Bu drift idman növündə. Ümumiyyətcə idman növünün özündə, avto idman növündə maşın yüngül olmalıdır. Nə qədər yüngül olsa maşın ümumiyyətcə. O qədər maşın yaxşı idarə olunur. Bəs Elvin, mənə maraqlıdır. Köhnə sürənlərdən nə deyə bilərsən? Köhnə sürənlərdən deyə bilərəm ki, yəni elə ən vəhşi pakleniya belə deyək bizim pakleniyamız olub. Deyərdim 2000-ci illərin 2010-cu ilə qədər. Çoxdur sürənlər olub. Bobli, Mamuka, Yarabala bizdən qabaq olub, Hamletdir, Zeynal olub, mən olmuşam. Sürənlər çox olub. Adın zanın hamısını, bəlkə hansı qardaşı gəlmişlər. Rəhmətli Cabir. Rəhmətli Cabir. Rasim. O bizdən sonra pakleniyə olub bir az. Bəli, Rasim, hamısını tanıyırıq, hamısı da vəhşi kimi sürüblər. Rul arxasında olan bütün nə qədər insan varsa Allah hamısını qorusun. Amin inşallah. Bir saniyənin içində hər şey ola bilər. Bir andır, bir andır. Bir saniyədən az çəkir olur. Yarım saniyə deməzdim ona. Bir dənə səhv qərar elədim, qutardı getdi də. Öz həyatımda canlandı həyatı. Onun üçün də müqayət olun. Eləmin belə şeylər çalışın. Bax, Elvin, bu nədir? Bax, burada belə bir şey görürəm. Bu massadır, zajiqanyadır. Bu da start-stopdur. İndi sən avtoxuniqalı verəcəksən, sənə basalar 15 sutkaya, yəni 3000-5000 cərimə yazacaqlar. Problem də gedəcək bir ilişəyinə. Sən çıxacaqsan, bunu ikinci kəlmə edirsən. İkinci kəlmə sənə ucu verəcəklər 6 ay, yəni 30 sutka. Ucu getdiyicə yəni sürdə, həyatım əldən gedirdə. Yəni sən 10 dənə sürüş sürəcəksən, 10 dəfə sürüş sürəcəksən. Mən yəni sürüşdən danışıram. Yəni indikilər biraz periodok verirlər, kamera çəkirlər, yəni mahnı qoşurlar, göblərini sürüş sürür. Amma səni görsələr, bilsələr ki, sən kimsən, maşın kimin adınadır, sənin başın bərk ağrıyacaq. Bu söhbəti yoxdur, yəni bunu hamımız məndən yaxşı bilirsiniz ki, bunun axırı nə ola bilər? Bu 16, 15, 18 yaşlı gənclərə nə tövsiyə edərdim, qardaşım? Valla, mən tövsiyə edərim ki, gedin işləyin, pul qazanın, məqsəd qoyun qabağınıza, hansı bir işlə məşğul olun. Əsas bu həyatda puldur. Bu, mən tövsiyə edərim ki, puldur əsas həyatda. Yəni, hörmət söhbəti deyil, yəni mən ondan danışmıram. Qeyrətdir, namusdur, o hamı sən özün üçün, özün də sən. Amma yəni belə də yəni həyatın həzz almaq istəyirsənsə, sən həyatdan ancaq pul qazanmalısan. Onda hər şeyin yaxşısını sürəcəksən, hər şeyin yaxşısını istifadə edəcəksən, dostlaşın da çox olacaq, ətrafın da böyük olacaq. Ağınla başla. Əlbəttə, amma sənin pulun olmasa, sən bunların heç birisini eləyə bilmərsən, həyatını həzz ala bilmərsən. Yəni gedin, oxuyun, işləyin, pul qazanın. Sonra ürəyi istəsə o yaşda nəsə eləyərsiniz? Valla mənim məsələtim bu olardı. 52 Y36'ın M3 motorudur, 3-2. Tam zavod vəziyyətdədir, sadəcə stage 2 praşıq olunur. Söv. Motor da bu qədər. Ha, Hamletdir? Haa, elə Kakras Hamletdə gəldi. Hamletdə nə tərsən qardaş? Nə var, nə yox?
Sponsor Herbaflora şirkəti. Nat Udi hindi kapsulu orqanizmin bakteriya və viruslara qarşı müqavimətini artırır. İştaha və həzmi yaxşılaşdırır. Orqanizmi tonuslandırır. Allergik prosesləri ləngidir. Böyrək, sidik yolları və digər orqanlarda iltihabı azaldır. Nat Udi hindi 1001 dərdin dərmanı.